Əuuzu billahi minəşşeytanir rəcim. Bismillahir rahmanir rahim. Heyr siz bunu edə bilmirsinizsə, keçə də bilməzsiniz. Onda yanacağı insanlardan və daşlardan olan kəfirlər üçün hazırlanmış o tam çəkini biz səni haqq qələ müjdəliyən və xəbərdarlıq edən bir peyğəmbər göndərdik cəhənnəm sakinləri barəsində isə sən sorğu-suval olunmayacaqsan kafir olub kafir kimi də ölənlərə Allahın mələklərinin və bütün insanların Lənəti olsun. O zaman tabe olunmuş başçılar tabe olanlardan uzaqlaşacaq. Hamısı əzabı görəcək və aralarındakı əlaqələr kəsiləcəkdir. Onlardan ey Rəbbimiz bizə həm bu dünyada həm də axirətdə gözəl nemətlər ver və bizi od əzabından qoru deyənləri də vardır. Kafir olanların nə malları, nə də övladları onlara Allahın huzurunda heç bir şeylə fayda verə bilməz. Onlar cəhənnəmin yanacağıdılar kafirlərə de ki siz məğlub olacaq və cəhənnəmə toplanılacaqsınız ora nə pis yataqdır kafirlərin malları da övladları da onlara Allah yanında heç bir şeydə fayda verə bilməz onlar od sakinləridirlər və orada əbədi qalacaqlar. Kafirlər üçün hazırlanmış oddan çəkinin. Haqqında heç bir dəlil nazil etmədiyi şeyi Allah'a şərik qoşduqlarına görə kafirlərin qəlblərinə qorxu salacağıq. Onların sığınacaqları yer odtur. Zalimlərin məskunlaşacağı yer Necə də pisdir. Məgər Allahın razılığını qazanmaq üçün gedən kimsə, Allahın qəzəbinə gələn və sığınacaq yeri cəhənnəm olan bir kimsə ilə bərabər tutula bilərmi? Ora nə pis qayıdış yeridir. Ey Rəbbimiz, sən o da saldığın kəsi rüsvay edərsən Zalimlərin köməkçiləri olmaz. Ey, onlardan kimi Məhəmmədə iman gətirdi, kimi də ondan üç çevirdi. Yandırıb yaxan od kimi cəhənnəm onlara bəstdir. Şübhəsiz ki, ayələrimizi inkar edənləri odda yandıracağıq. Hər dəfə onların dərləri yandıqca, əzabı daim dadsınlar deyə biz o dərləri başqa dərlərlən əvəz edəcəyik. Həqiqətən Allah qudretlidir, müdrikdir. Hər kəs qəsdən bir möminə öldürərsə, onun cəzası içərisində əbədi qalacağı cəhənnəmdir. Allah ona qəzəblənər, onu lənətleyər və onun üçün böyük bir əzab hazırlayar. Mələklər özlərindən zülm edənlərin canlarını alarkən onlara: "Siz nə hal deyiz?" deyəcəklər. Onlar: "Biz yer üzündə zəyif insanlar idik" deyəcəklər. Mələklər də onlara Məğer Allahın torpağı o qədər geniş deyildi mi ki, siz orada hicrət edeydiniz, deyəcəklər. Onların sığınacaqları yer cəhənnəmdir. Ora nə pis dönüş yeridir. Onların gizli söhbətlərinin çoxunda xeyir yoxdur. Sədəqə verməyi və ya yaxşılıq etməyi Yaxta insanlar arasında sülh yaratmağı əmr edən şəxsin pıçıldaması isə istisnadır. Kim bunu Allahın razılığını qazanmaq üçün edərsə, biz ona böyük mükafat verərik. Onların sığınacaqları yer cəhənnəmdir. Onlar oradan xilas olmağa bir yol tapa bilməzlər. İçərisində əbədi qalacaqları cəhənnəm yolundan başqa. Bu isə Allah üçün asandır. Kafir olub ayələrimizi yalan sayanlar isə cəhənnəm sakinləridirlər. Kafirler oddan çıxmaq istəyirlər, lakin onlar oradan çıxan deyillər. Onları əbədi bir əzab gözləyir. Şübhəsiz ki, Allah Məryəm oğlu Məsihdir deyənlər artıq kafir oldular. Məsih isə demişdir: Ey İsrail oğulları! Rəbbim və Rəbbiniz olan Allah'a ibadət edin. Həqiqətən də Allah'a şərik qoşan kimsəyə Allah cənnəti haram etmiş və onun sığınacağı yer odur. Zalimlərə kömək edən olmayacaqdır. Kafir olub ayələrimizi yalan sayanlar cehənnəm sakinləridirlər. Odun üzərində dayandırıldıqları vaxt onların keş ki bizi dünyaya qaytarıdılar. Onda biz Rəbbimizin ayələrini yalan saymayıb möminlərdən olardıq dediklərini görəydin. Dinlərini oyun və əyləncə sayanları və dünya həyatının aldatdığı şəxsləri tərk et. Bununla xatırlat ki, heç kəs qazandıqlarına görə özünü məhvə məhkum etməsin. Allahdan başqa onun nə bir hamisi, nə də bir havadarı olacaqdır. O nə cür fidyə versə də ondan qəbul olunmayacaq. Onlar qazandıqları günahlara görə məhfə məhkum olanlardır. Kafir olduqlarına görə onlar üçün qaynar içki ve ağrılı acılı bir azap hazırlanmıştır. Allah onların hamısını bir yere toplayacağı gün diyecektir. Ey cin tayfası! Artık siz insanlardan birçokunu özünüze tabi ettiniz. Onların insanlardan olan dostları ise diyecekler. Ey Rabbimiz! Biz birbirimizden faydalandık. və bizim üçün müəyyən etdiyin əcəlimizə yetişdik. Allah deyəcək: Sizin qalacağınız yer oddur. Allahın istədikləri kəssələrdən başqa siz orada əbədi qalacaqsınız. Həqiqətən Rəbbin müdrikdir, biləndir. Allah buyurdu: Oradan mənfur və qovulmuş halda çıx. Onlardan hər kəs sənin ardınca getsə, əlbəttə cəhənnəmi sizin hamınızla dolduracaq. Ayələrimizi yalan sayıb onlara təkəbbürlüklə yanaşanlar isə od sakinləridirlər. Onlar orada əbədi qalacaqlar. Allah deyəcək: Sizdən əvvəl gəlib getmiş günahkar cin və insan tayfaları ilə birlikdə otağa girin. Hər bir tayfa otağa girdikcə digərini lənətliyəcəkdir. Nəhayət, hamısı orada toplandığı zaman sonrakılar əvvəlkilər barəsində deyəcəklər. Ey Rəbbimiz, Bunlardır bizi azdıran. Elə isə odda bunlara ikiqat əzab ver. Allah deyəcək: "Əzab hər kəs üçün ikiqatdır. Lakin siz bunu bilmirsiniz." Onların Cəhənnəm odundan yatağı və yorğanları olacaqdır. Biz zalımları belə cəzalandırırıq sakinlər cənnət əhlini səsliyib deyəcəklər. Bizim üstümüzə bir az su və ya Allahın sizə verdiyi ruzidən tökün. Onlar isə deyəcəklər. Allah bunları kafirlərə haram etmişdir. Biz cəhənnəm üçün bir çox cinlər və insanlar yaratdıq. Onların qəlbləri var. Onunla anlamazlar. Gözləri var, onunla görməzlər. Qulaqları var, onunla eşitməzlər. Onlar heyvan kimidlər. Hətta daha çox azğınlıqdadılar. Qafil olanlar da məhz onlardır. Daha bir döyüş əməliyyatı keçirmək üçün bir tərəfə çəkilən və ya başqa bir dəstəyə qoşulanlar istisna olmaqla, kim belə bir gündə onlara arxa çevirərsə, Allahın qəzəbinə düşərlər. Onun sığınacağı yer cəhənnəmdir. O, necə də pis dönüş yeridir. Şübhəsiz ki, kafir olanlar insanları Allah yolundan sapdırmaq üçün öz mallarını sərf edirlər. Onlar onu sərf edəcək, sonra bunun peşmançılığını çəkəcək, daha sonra isə məğlub ediləcəklər. Kafir olanları cəhənnəmə toplayacaqlar ki, kaşsən kafirləri Mələklər onların canını alarkən görə idi. Mələklər onların üzünə və yanlarına vura-vura deyirdilər: "Dadın yandırıcı odun əzabını. Düşrüklər küfr etdiklərini bildikləri halda, onları Allahın məscidlərini abadlaşdırmaq yaramaz. Onların əməlləri puça çıxmışdır. Onlar odda əbədi qalacaqlar. O gün bu yığdıqları sərvətlər cəhənnəm odunda qızdırılacaq və bununla onların alınlarına, böyürlərinə və kürəklərinə damğa vurulacaq və onlara budur özünüz üçün yığdıqlarınız, elə isə dadın yığdıqlarınızı deyiləcəkdir. Onlardan eləsi də var ki, mənə izin ver döyüşə getməyim, məni günaha batırma deyil. Doğrusu, onlar artıq günaha batmışlar. Şübhəsiz ki, Cəhənnəm kafirləri çuluğacaqdır. Məyyar bilmirdilərmi ki, Allah'a və onun elçisinə qarşı çıxanlar üçün içində əbədi qalacaqları Cəhənnəm odu vardır? Bu isə böyük rüsvayçılıqdır. Allah munafiq kişilərə, munafiq qadınlara və kəfirlərə içərisində əbədi qalacaqları cəhənnəm odunu vəd etmişdir. Bu onlara kifayət edər. Allah onlara lənət etmişdir. Onlar üçün daimi bir əzab vardır. Ey peyğəmbər, kəfirlərlə və münafıqlərlə vuruş, onlarla sərt davran. Onların sığınacaqları yer cəhənnəmdir. Ora nə pis dönüş yeridir. Döüşə getməyib arxada qalanlar, Allahım elçisinin əleyhinə çıxaraq Evdə qalmalarına sevindilər. Onlar Allah yolunda öz malları və canları ilə cihad etmək istəmədilər və bu istidə döyüşə çıxmayın dedilər. Peki, De Cəhənnəm odu bundan da hərarətlidir. Kaş, anlayaydılar. Yanlarına qayıtdığınız zaman onlardan əl çəkəsiniz deyə qarşınızda Allah'a and içəcəklər. Siz onlardan üz döndərin. Çünki onlar murtdardılar. Qazandıkları günahların cəzası olaraq sığınacaqları yer cəhənnəm olacaq. Binasını Allah qorxusu və onun rizası üzərində quran kəs daha yaxşıdır, yoxsa binasını dağılmaqda olan uçurumun lap kənarında quran və onunla birlikdə cəhənnəm oduna yuvarlanan kəs? Allah zalım gövmü doğru yola yönəltməz. Müşriklərin Cəhənnəm sakinləri olduqları onlara bəlli olduqdan sonra qohum olsalar belə peyğəmbərə və möminlərə onlar üçün bağışlanma diləmək yaraşmaz. Bəs onların qazandıqları günahlara görə sığınacaqları yer odtur. Pis işlər görənlərə isə pisliyin cəzası onun misli qədər verilir. Onları zillət bürür. Onları Allahdan qoruya bilən bir kimsə də yoxdur. Onların üzləri sanki zülmət gecənin parçalarına bürünmüşdür. Onlar od sakinləridir və orada əbədi qalacaqlar. Onlar axirətdə özləri üçün oddan başqa heç bir şeyi olmayan kimsələrdir. Onların dünyada gördükləri işlər boşa çıxar və tutduqları əməllər puç olar. Məən Rəbbindən açıq-aydın bir dəlilə istinad edən, ardınca ondan bir şahid gələn, ondan da əvvəl rəhbər və mərhəmət olmuş Musa'nın kitabını təsdiqlədiyi kimsə kafirə tay ola bilərmi? Müslümanlar Qur'ana iman gətirirlər. Onu inkar edən firqələrin vəd olunduğu yer oddur. Sənin isə Qur'ana heç bir şübhən olmasın. Çünki bu sənin Rəbbindən gələn haqqdır. Lakin insanların çoxu buna inanmır. Piram qiyamət günü öz qovmunun qabağına düşüb onları oda aparacaq. Girəcəkləri yer nə pis yerdir. Qədəbəxlərə gəlincə onlar od içərisində qalacaqlar. Onlar orada bağracaq və zarıyacaqlar. Zalimlərə meyl etməyin. Yoxsa sizə od toxunar. Sizin Allahdan başqa dostlarınız yoxdur. Sonra sizə kömək də olunmaz. Yalnız Rəbbinin rəhmetdiyi şəxslərdən başqa Allah onları bunun üçün yaratdı. Rəbbinin mən cəhənnəmi bütün günahkar cinlər və insanlarla dolduracağam sözü yerinə yetəcək. Əgər təəccüblənirsənsə, onların doğrudanmı biz torpaq olduqdan sonra yenidən yaradılacağı sözünə təəccüblən. Onlar Rəbbini inkar edənlərdir. Onlar boyunlarında qandallar olanlardır. Onlar od sakinləridilər. Və orada əbədi qalacaqlar. Rəbbinin dəvətini qəbul edənlər üçün ən gözəl nemət hazırlanmışdır. Onun dəvətini qəbul etməyənlərə gəlincə yer üzündə olan var dövlətin hamısı üstəlik bir o qədəri də onların olsaydı əzabdan qurtarmaq üçün onun mütləq fidyə verərdilər. Onlarla dəhşətli bir haqq-əhsab çəkiləcəkdir. Onların sığınacaqları yer cəhənnəmdir. Ora nə pis yataqdır. Mütəqqilərə vəd edilmiş cənnətin vəsfi belədir. Onun ağacları altından çaylar axar və onun yeməkləri də kölgəsi də daimidir. Müttəqilərin ağibəti budur. Kafirlərin ağibəti isə odtur. Qabaqda onu cəhənnəm gözləyir. Orada ona irinli su içirdiləcək. O gün günahkarları zəngirlənmiş görəcəksən. Həqiqətən cəhənnəm onların hamısına vəd olunmuş yerdir. Elə isə içində əbədi qalacağınız cəhənnəmin qapılarına girin. Təkəbbürlülərin qalacağı yer necə də pisdir. Onlar özlərinin xoşlamadıkları qızları Allah'a aid edindilər. Dilləri də yalandan ən gözəl ağibətin onların olacağını söyləyir. Şübhəsiz ki, o onlar üçün hazırlanmışdır və onlar orada tərk olunacaqlar. Ola bilsin ki, Rəbbiniz sizə rəhəm etsin. Əgər siz fəsad törətməyə qayıtsanız, biz də sizi cəzalandırmağa qaidarıq. Biz Cəhənnəmi kafirlər üçün bir zindan etdik. Kim gəldi gedər dünyanı istəsə, orada ona dilədiyimiz kimsəyə istədiyimiz şeyləri dərhal verərik. Sonra isə onu qınanmış və Allahım rəhmətindən qovulmuş halda girəcəyi cəhənnəmə atar. Bunlar Rəbbinin sənə vəhyy etdiyi hikmətdəndir. Allahla yanaşı başqa məbuda ibadət etmə, yoxsa qınanmış və qovulmuş halda cəhənnəmə atlarsan. Allah buyurdu: Çıx get. Onlardan kim sənə uysa, tam bir əvəz kimi cəzanız cəhənnəm olacaqdır. Allah kimi doğru yola yönəldirsə, o doğru yoldadır. Kimi azdırırsa, onlara ondan başqa dostlar tapa bilməzsən. Qiyamət günü biz onları kör, lal və qar olduqları halda üzü üstə bir yerə toplayacağıq. Onların sığınacaqları yer cəhənnəmdir. Onun alovu azaldıqca onlar üçün alovu artıracağıq. Ləkin Haqq Rəbbiniz tərəfindəndir. Kim istəyir inansın. Kim də istəyir, inanmasın. Biz zalımlar üçün elə bir od hazırlamışıq ki, onun divarları onları əhatə edəcəkdir. Onlar kömək dilədikdə, əridilmiş metal kimi üzlərini qovran bir su ilə kömək ediləcəkdir. Nə pis içgidir. Nə pis məskənd. Günahkarlar atəşi görən kimi oraya düşəcəklərini yəqin edəcək və oradan qaçmağa bir yer tapa bilməyəcəklər. O gün biz Cəhənnəmi kafirlərə aşkar göstərərik. Kafir olduqlarına, ayələrimi və elçilərimi lağlağıya qoyduqlarına görə onların cəzası Cəhənnəmdir. Rəbbinə and olsun ki Biz onları şeytanlarla birlikdə bir yerə toplayacaq. Sonra da onları diz üstə çökmüş halda cəhənnəmin ətrafına yerləşdirəcəyik. Orada yanmağa daha çox layiq olanları, əlbəttə ki, biz yaxşı tanıyırıq. Günahkarları isə cəhənnəmə susamış olduqları halda qovub apararıq. Əgər Rəbbinin huzuruna günahkar kimi gələrsə, cehənnəmlik olar. O oradan nə ölər, nə də yaşayar. Kaş ki kəfirlər üzlərindən və kürəklərindən onları saracaq alovdan qaça bilməyəcəkləri və onlara heç bir köməyin edilməyəcəyi vaxtın gələcəyini biləydilər. Ey kəfirlər, Siz və Allahdan başqa tapındıqlarınız cəhənnəm odunusunuz. Siz mütləq ora girəcəksiniz. Onun haqqında belə yazılmışdır. Kim şeytanla dostluq etsə, şeytan onu doğru yoldan çıxarıb alovlu odun əzabına sürürlər. O başını təkəbbürlə oyan bu yana çevirir ki, insanları Allahın yolundan sapdırsın. O bu dünyada rüsvay olacaq. Qiyamət günü isə biz ona cəhənnəmdən məşəqqətini nəsib eləyəcəyik. Onlar öz Rəbbi barəsində höccətləşən iki dəstədir. Kafirlər üçün oddan paltar biçiləcək başlarına da qaynar su töküləcəkdir. Bununla onların bətnlərindəki və dərisi əridiləcəkdir. Onlar üçün dəmir toqquzlar da hazırlanmışdır. Onlar hər dəfə oradan çıxmaq, qəmdən qurtarmaq istədikdə yenidən oraya qaytarılacaq və onlara dadın odun əzabını deyildəcəkdir. Ayələrimizi quvvədən salmağa cəhd göstərənlər isə cəhənnəm sakinləridirlər. Kafirlərə açıq-aydın ayələrimiz oxunduqda sən onların üzündə nifrət görərsən. Onlar az qalırlar ki, ayələrimizi onlara oxuyanların üstünə cümsünlər. Dey ki: Sizə bundan daha pisini xəbər verimmi? Bu cəhənnəmdir. Allah onu kafirlərə vəd etmişdir. O, nə pis qayğıdış yeridir. Tərəzələri yüngül gələnlər isə özlərini ziyanə uğradanlardır. Onlar cəhənnəmdə əbədi qalacaqlar. Od onların üzünü yandıracaq. Onlar orada qıç olmuş vəziyyətdə qalacaqlar. Kafirlərin yer üzündə Allahdan yaha qurtara biləciklərini zənn etmə. Onların sığınacaqları yer odtur. Ora nə pis dönüş yeridir. Lakin onlar qiyamət saatını da yalan saydılar. Biz də onu yalan sayanlardan ötürü yandırıb yaxan bir od hazırladıq. Onlar cəhənnəm odunu uzaq məsafədən gördükdə belə onun necə qəzəblə qaynamasını duyacaq və xışıltısını eşidəcəklər. Onlar əlləri boynunda bağlı halda cəhənnəmin dar bir yerinə atıldıqları zaman ölüm diləyərlər. Üz üstə sürüklənib cəhənnəmə toplanacaq kimsələr məhz onlar yerləri ən pis olan, haqq yoldan ən çox azan kimsələrdir. Onlar deyəllər: "Ey Rəbbimiz, cəhənnəm əzabını bizdən uzaq elə. Doğrusu onun əzabı həmişəlikdir. Cəhənnəm də azğınlara göstərlər. Onlar azğınlarla birlikdə cəhənnəmə atılarlar. Pis əməllə gələnlər isə üz üstə oda atılarlar. Onlara deyirlər: "Məyyər siz ancaq etdiyiniz əməllərə görə cəzalandırılmırsınızmı?" Biz onları oda çağıran rəhbərlər etdik. Qiyamət günü onlara kömək edilməyəcəkdir. İbrahim dedi: Siz aranızda ancaq dünya həyatına bəslədiyiniz vurğunluğa görə Allahı qoyub bütlərə pərəstiş etdiniz. Sonra isə qiyamət günü bir-birinizi kafir adlandırıb lənətleyəcəksiniz. Sığınacağınız od olacaqdır. Sizə yardım edə bilən kəslər də tapa bilməyəcəksiniz. Onlar səndən əzabın tez gəlməsini istəyirlər. Şübhəsiz ki, Cəhənnəm kafirləri büriyəcəkdir. Allah'a qarşı yalan ulduran və yaxud özünə haqq gəldikdə onu yalan sayan kəsdən daha zalım kim ola bilər? Cəhənnəmdə kafirlər üçün yer mi yoxdur? Onlara Allahın nazil etdiyinə itaat edin deyildikdə onlar, "Yox, biz əcdadımızın getdiyi yolu tutub gedəcəyik" deyəllər. Əgər şeytan onları Cəhənnəm odunun əzabına doğru sürülüyərsə, necə olsun? Əgər biz istəsəydik, hər kəsi doğru yola yönəldərdik. Lakin mənim Cəhənnəmə mütləq bütün günahkar cin və insanlarla dolduracağam sözüm yerinə yetəcək. Fasiklərə gəldikdə isə onların sığınacağı yer od olacaqdır. Hər dəfə onlar oradan çıxmaq istədikdə yenidən ora qaytarılacaq və onlara yalan saydığınız odun əzabını dadın deyiləcəkdir. Həqiqətən Allah kafirləri lənətləmiş və onlar üçün yandırıp yaxan od hazırlamışdır. Üzləri odda oyan buyana döndəriləcəyi gün onlar deyəcəklər: "Kaş biz Allah'a ibadət edəydik. Onun elçisinə itayətkar olaydıq." Səhər bir aylıq məsafəni qət edən Gün ortadan sonra yenə bir aylıq məsafəni qət edən küləyi də Süleymana rəhmətlik. Biz onun üçün mis qaynağını sel kimi axıtdıq. Rəbbinin izni ilə cinlərin bir qismi onun qabağında işləyirdi. Onlardan kim ki Süleymana itaat etməyib, əmrimizdən çıxırdısa, onu Cəhənnəm oduna düşər edirdik. Bu gün bir-birinizə nə bir xeyir, nə də bir zərər verə bilərsiniz. Biz zalımlara dadın yalan saydığınız cəhənnəm əzabını deyəcəyik. Şübhəsiz ki, şeytan sizin düşməninizdir. Siz də onu düşmən sayın. O öz tərəfdarlarını od sakini olmağa çağırır. Kafirlər isə cəhənnəm odu gözləyir. Orada nə öldürülməzlər ki, ölüb canları qurtarsın. Nə də bu odun əzabı onlar üçün yüngülləşdirilər. Biz hər bir kafiri belə cəzalandırırıq. Bu sizə vəd edilmiş cəhənnəmdir. Lakin şeytanlardan hər kim o söhbətlərdən bir söz qapıb qaçarsa, onu yandırıb yaxam parlaq bir alov təqib edər. Allahdan başqa. Onları cəhənnəm yoluna yönəldin. O boylanıb yoldaşını cəhənnəmin ortasında görəcək. Biz onu zalimlər üçün bir sınaq etdik. Sonra onlar mütləq cəhənnəmə qaytarılacaqlar. Ancaq cəhənnəmə girəcək kimsədən başqa. Biz göyü, yeri və onların arasındakılarını nə haqq yerə xalq etməmişik. Bu kafirlərin zənnidir. Vay o kafirlərin oddakı halına. İçində yanacaqları cəhənnəm. Ora Nə pis yataqdır. Bu qaynar su və irindir. Qoy onu daçınlar. Kafirlərin başçılarına deyiləcək. Bu sizinlə birlikdə cəhənnəmə girən dəstədir. Başçılar deyəcəklər. Onlara salam olmasın. Şübhəsiz ki, onlar odda yanacaqlar. Onlar deyəcəklər. Ey Rəbbimiz, Bunu bizə kim təqdim edibsə, onun əzabını odda 2 qat elə. Şübhəsiz ki, bu od sakinlərinin bir-biri ilə höcətləşməsi bir həqiqətdir. Mən Cəhənnəmi səninlə və sənə tabe olanların hamısı ilə dolduracağam. İnsana bir zərər toxunduqda Rəbbinə üz tutub təkcə ona yalvarır. Sonra Allah özündən insana bir nemət verəndə o əvvəlcə kimə yalvardığını unutur və insanları Allahın yolundan çıxartmaq məqsədi ilə ona şəriklər qoşur. Bəki küfrünlə bu dünyada biraz dolan şüphesiz ki sən cəhənnəm sakinlərindənənsən. Onların üstündə də oddan təbəqələr, altında da oddan təbəqələr olacaqdır. Allah öz qullarını bununla qorxudur. Ey qullarım, məndən qorxun. Haqqında əzab sözü gerçəkləşmiş kimsəni və Cəhənnəmdə olacaq kəsi sən mi xilas edəcəksən? Allaha qarşı yalan uyduran Və həqiqət ona bəyan edildikdə, onu yalan sayan kimsədən daha zalım kim ola bilər? Məyyər cəhənnəmdə kəfirlər üçün yer yoxdur. Sən qiyamət günü Allah'a qarşı yalan uyduranların üzlərini qapqara görəcəksən. Məyyər cəhənnəmdə təkəbbürlüләр üçün yer yoxdur. Kafirlər dəstə-dəstə cəhənnəmə sürüklənəcəklər. Nəhayət ora çatdıqda onun qapıları açıq olacaq və onun gözətçiləri onlara deyəcəklər: "Məyyər öz içərinizdən Rəbbinizin ayələrini sizə oxuyan və sizi bu gününüzə qovuşacağınızla xəbərdar edən elçilər gəlməmişdi?" Onlar: "Əlbəttə gəlmişdi" deyəcəklər. Lakin əzab sözü kafirlər barəsində gerçəkləşdi. Onlara içində əbədi qalacağınız cəhənnəmin qapılarına girin deyiləcək. Təkəbbürlülərin yeri necə də pisdir. Kafirlərin od sakinləri olacağı barədə Rəbbinin sözü beləcə həqiqətə çevrildi. Ərşi daşıyanlar və onun ətrafındakılar öz Rəbbinə həm dedərək onu tərifləyir. Ona iman gətirir və möminlər üçün bağışlanma diləyirlər. Ey Rəbbimiz! Sən mərhəmətin və elminlə hər şeyi əhatə edirsən. Tövbe edib sənin yolunla gedənləri bağışla. Onları cəhənnəm əzabından xilas et. Ey gövmüm, nə üçün mən sizi nicat tapmağa çağırıram, siz isə məni ota çağırırsınız? Et şübhəsiz ki, sizin məni çağırdıqlarınızın nə dünyada, nə də axirətdə çağırılmağa haqqı yoxdur. Bizim dönüşümüz Allah'adır. Həddi aşanlar isə od sakinləridilər. Onları səhər və axşamüstü oda salırlar. O saat gələcəyi gün isə Firon nəslinini ən şiddətli əzaba salır. O zaman onlar odda bir-biri ilə höcətləşəcəklər. Zəiflər təkəbbür göstərənlərə: "Biz sizin ardınızca gedirdik. İndi siz odun bir hissəsindən bizi qurtara bilərsinizmi?" deyəcəklər. Odda olanlar Cəhənnəm gözdətçilərinə deyəcəklər. Rəbbinizə yalvarın ki, heç olmasa bircə gün əzabımızı yüngülləşdirsin. Rəbbiniz dedi: Mənə dua edin, mən də sizə cavab verim. Həqiqətən mənə ibadat etməyə təkcəbbür göstərənlər cəhənnəmə zəlil olaraq girəcəklər. Qaynar suya tərəf. Sonra odda yandırılacaqlar. İçində əbədi qalacağınız cəhənnəmin qapılarına girin. Təkəbbürlülərin yeri necə də pisdir. Allah'a yağı kəsilənlər cəhənnəmə sürüklənib toplanılacaqları günə qədər bir yerdə saxlanılacaqlar. Əzaba dözsələr də onların yeri oddur. Onlar mərhəmət diləsələr də onlara mərhəmət göstərilməz. Budur Allahım düşmənlərinin cəzası. Od. Ayələrimizi inkar etmələri üzündən orada onları cəza yeri kimi əbədi yurd gözləyir. Sözsüz ki, ayələrimizdən üz döndərənlər bizdən gizli qalmazlar. Onda deyin görək oda atılan kimsə yaxşıdır yoxsa qiyamət gününə əmin amanlıq içində gələn kimsə istədiyinizi edin həqiqətən o nə etdiklərinizi görür beləliklə biz sənə ərəbcə Quran vəhd etdik ki şəhərlər anası olan Məkkə əhlini və onun ətrafındakıları xəbərdar edəsəm ve barəsində heç bir şübhə doğurmayan məhşər gününü yadlarına salasın. İnsanların bir qismi cənnətdə, digər qismi isə odda olacaqdır. Şübhəsiz ki, günahkarlar əbədi olaraq cəhənnəm əzabı içində qalacaqlar. Onu tutub cəhənnəmin ortasına sürüyün. Onlar orada İlk ölümdən başqa heç bir ölüm dadmayacaqlar. Allah onları cəhənnəm əzabından qormuşdur. Qarşıda onları cəhənnəm gözləyir. Nə qazandığı şeylər, nə də Allahdan başqa tutduqları himayəçilər onları əzabdan qurtara bilməyəcəklər. Onları böyük bir əzab gözləyir. Və onlara deyiləcəkdir: Siz bu gününüzlə qarşılaşacağınızı unutduğunuz kimi, biz də bu gün sizi unudacağıq. Sizin sığınacaq yeriniz cəhənnəmdir. Sizin köməkçiləriniz də olmayacaqdır. Bu ona görədir ki, siz Allah'ın ayələrini məsxəriyə qoyurdunuz və dünya həyatı sizi aldatmışdı. Bu gün onlar oradan çıxarılmayacaq və onlardan tövbə etmələri tələb olunmayacaqdır. Kafirlər odun qarşısına gətiriləcəkləri gün onlara deyiləcəkdir. Siz dünya həyatınızda pak nemətlərinizi sərf edib qurtardınız və onlardan zöv qaldınız. Bu gün isə siz yer üzündə haqsız olaraq təkəbbür göstərdiyinizə və asi olduğunuza görə alçaldıcı əzabla cəzalandırılacaqsınız. Kafirlər odun qarşısına gətiriləcəkləri gün onlara məğər bu həqiqət deyilmi deyiləcəkdir. Onlar bəli. Rəbbimizə and olsun ki, həqiqətdir deyəcəklər. Allah da küfr etdiyinizə görə dadın əzabı deyəcəkdir. Allah iman gətirib yaxşı işlər görənləri ağacları altından çaylar axan cənnət bağlarında yerləşdirər. Kafirlər isə müvəqqəti olaraq kəf çəkər, heyvan kimi yeyib içəllər. Onların yeri oddur. Əqillərə vəd olunan cənnətin vəsfi belədir. Orada xarab olmayan sudan çaylar Dadı dəyişməyən süddən çaylar, içənlərə ləzzət verən şərabdan çaylar və süzülmüş baldan çaylar vardır. Orada onları hər cür meyvə və Rəbbi tərəfindən bağışlanma gözləyir. Məyyər onlar od içində əbədi qalan və bağırsaqlarını parça-parça edən qaynar su içirdiləcək kimsələr kimi ola bilərlərmi? Həm də ona görədir ki Allah özü barəsində pis fikirdə olan münafıq kişi və münafıq qadınlara, müşrik kişi və müşrik qadınlara əzab versin. Onların pis niyyəti özlərini bəlayə salsın. Allahın onlara qəzəbi tutmuşdur. Allah onları lənətləmiş və onlar üçün Cəhənnəm hazırlamışdır. Ora nə pis dönüş yeridir. Kim Allah'a və onun elçisinə iman gətirməzsə, bilsin ki, biz kafirlər üçün od hazırlamışıq. Allah əmr edib deyəcək: "Atın cəhənnəmə hər bir inadçıl kafiri. O gün biz cəhənnəmə doldunmu deyəcək. O isə yenə var mı deyəcəktir. Gün onlara odda əzab veriləcəkdir. O gün onlar amansızcasına sürüdülərək cəhənnəm oduna atılacaqlar. Onlara deyiləcək: Bu sizin yalan saydığınız cəhənnəm odudur. Bəlkə bu da sehrdir. Siz görmürsünüz. Yanın orda. Dözsəniz də, dözməsəniz də sizin üçün eynidir. Sizə ancaq etdiyiniz əməllərin cəzası verilir. Rəbbinin onlara bəxş etdiyinə sevinəcəklər. Rəbb-i onları cəhənnəm əzabından xilas etmişdir. O gün onlar üz üstə cəhənnəmə sürüklənəcək və onlara Cəhənnəmin təmasını dadın deyiləcəkdir. Budur günahkarların yalan hesab etdikləri cəhənnəm. Özü də cəhənnəmdə yanacaqdır. Bu gün nə sizdən nə də kəfirlərdən heç bir fidiya qəbul olunmaz. Sığınacağınız yerdə odtur. Sizə layiq olan elə odur. Ora nə pis dönüş yeridir. Allah'a və onun elçilərinə iman gətirənlər məhz onlar doğru olanlardır. Şəhidlər isə öz Rəbbi yanındaydılar. Onların öz mükafatları və öz nurları vardır. Kafir olub ayələrimizi yalan sayanlara gəlincə onlar cəhənnəm sakinləridir. Gizli söhbət qadağan ediləndən sonra yenə də qadağan olunmuş əmələ qayıdıb günah, düşmənçilik və peyğəmbərə qarşı çıxmaq barədə öz aralarında xısın-xısın danışanları görmədinmi? Onlar sənin yanına gəldikdə səni Allahın salamladığı kimi salamlamır və öz-özlərinə: "Bəs niyə Allah bizi dediklərimizə görə cəzalandırmır?" deyirlər. Cəhənnəm onlara yetər. Onlar orada yanacaqlar. Oraya necə də pis dönüş yeridir. Allah'a qarşı nə malları, nə də övladları onlara heç bir fayda verə bilməyəcək. Onlar Cəhənnəm sakinləridir və orada əbədi qalacaqlar. Əgər Allah onlara sürgün hökmünü yazmamış olsaydı, onlara dünyada başqa əzab verərdi. Axirətdə isə onlar üçün od əzabı hazırlanmışdır. Onların hər ikisinin aqibəti atəş içində əbədi qalmaqdır. Zalimlərin cəzası budur. Cəhənnəm əhli ilə Cənnət əhli eyni değillər. Cənnət əhli uğur qazananlardır. Kafir olub ayələrimizi yalan sayanlara gəldikdə isə onlar Cəhənnəm sakinləridir. Onlar orada əbədi qalacaqlar. Ora necə də pis dönüş yeridir. Ey iman gətirənlər Özünüzü və ailənizi yanacağı insanlar və daşlar olan oddan qoruyun. Onun başı üstündə Allahın onlara verdiyi əmrlərə heç vaxt asi olmayan, özlərinə buyurulanları yerinə yetirən amansız və güclü mələklər vardır. Ey peyğəmbər, Kafirlərə və münafıqlərə qarşı vurüş onlarla sərt davran. Onların sığınacağı yer cəhənnəmdir. Ora necə də pis dönüş yeridir. Allah kafirlərə Nuhun arvadı ilə Lutun arvadını misal çəkdi. Onlar bizim əməli salih qullarımızdan iki qulun nigahı altında idilər. Onlar ərlərinə xəyanət etdilər və bunlar onları Allahdan heç cür xilas edə bilmədilər. Onlara girənlərlə birgə ikiniz də ota girin deyildi. Rəbbinə qarşı çıxanlar cəhənnəm əzabına tökər olacaqlar. Ora nə pis dönüş yeridir. Onlar oraya vasil ediləndə Onun dəhşətli uğultu ilə qaynadığını eşidəcəklər. Cəhənnəm qəzəbindən az qala parçalansın. Hər dəfə bir dəstə oraya atılarkən cəhənnəmin gözdəçiləri onlardan soruşacaqlar. "Məyyər sizə xəbərdarlıq edən bir peyğəmbər gəlməmişdi?" onlar deyəcəklər. "Əlbəttə bizə qorxudan bir peyğəmbər gəlmişdi, amma biz onu yalançı sayıb Allah heç bir şey nazil etməyib. Siz də ancaq böyük bir azğınlıq içindəsiniz demişdik. Onlar deyəcəklər: "Əgər biz dinləsəydik və ya anlasaydıq, alov şövlələri saçan od sakinlərinin içində olmazdıq. Sonra da cəhənnəmə atın. Onu uzunluğu 70 dirsək olan zəncirə vurun." Xeyr Bu alovlu şövlələnən oddur. Onlar öz günahlarına görə suya qərq edildilər və oda atıldılar. Onlar özlərinə Allahdan səvai köməkçilər tapdılar. Doğru yoldan sapanlar cəhənnəm üçün odun olacaqlar. Ana müəllimdən gələn ancaq Allahı və onun göndərdiklərini təbliğ etməkdir. Kim Allah'a ve onun elçisine asi olarsa onun için çərsində əbədi qalacaqları cəhənnəm odu hazırlanmışdır. Boğazda tıxanıp keçməyən yemək və ağrılı acılı bir əzab da vardır. Mən onu səqərə salacağam. Sən hardan biləsən ki, səqər nədir? O kimsəni sağ-salamat buraxmaz dərini yandırıb yaxaq. Onun üzərində 19 gözdətçi mələk vardır. Biz cəhənnəm gözdətçilərini yalnız mələklərdən etdik və onların sayını 19 etdik ki, bu kəfirlər üçün ancaq bir sınaq olsun. Özlərinə kitab verilənlər yəqinlik hasil etsinlər. İman gətirənlərin imanı artsın. Kitab verilənlər və möminlər haqqa şübhə etməsinlər. Və qəlblərində xəstəlik olanlar və kəfirlər Allah bu məsəllə nə demək istəyir desinlər. Allah istədiyi kimsəni belə azdırır. İstədiyini də doğru yola yönəldir. Sənin Rəbbinin qoşunları barədə yalnız özü bilir. Bu bəşəriyyət üçün ancaq bir xatırlatmadır. Sizi səqərə salan nədir? Doğurdan da kəfirlərdən ötürü zəncirlər, buxurlar və alov saçan od hazırlamışıq. Olar nə kölgə salır, nə də alovdan qoruyur. Həqiqətən cəhənnəm kəfirlər üçün pusquda dayanıb gözləyir. Onda orada əsrlər boyu qalacaqlar. Cəhənnəm isə hər görmə qabiliyyəti olan adamlara göstəriləcəkdir. Həqiqətən, cəhənnəm onun sığınacağı olacaqdır. Cəhənnəm alovlandırılacağı zaman şübhəsiz ki, günahkarlar da cəhənnəmdə olacaqlar. Sonra onlar cəhənnəmə girəcəklər və alovlu oda atılacaqdır. O kəslər ki, mömin kişi və qadınları yandırmaqla sınağa çəkmiş, sonra da tövbə etməmişlər. Onlara cəhənnəmdən əzabı və onları yandırıb yaxacaq od əzabı hazırlanmışdır. O kimsə ki, cəhənnəmə atılacaq, o orada nə öləcək? Nə də yaşaya biləcəkdir. Çox qızmar oda girəcək və o gün cəhənnəm gətiriləcək. O gün insan günahlarını xatırlayacaqdır. Lakin bu xatırlamanın ona nə faydası? Od onların üzərində qapanacaqdır. Mən sizi alov saçan bir odla qorxutdum. Həqiqətən, kitab əhlindən də müşriklərdən inkar edənlərin məskəni cəhənnəm odu olacaq və orada əbədi qalacaqlar. Onlar məxluqatın ən pisləridir. Sən hardan biləsən ki, o nədir? O Çox qızmar bir oddur. Siz cəhənnəmi mütləq görəcəksiniz. O od ki, qalxıb ürəklərə çatacaq. Həqiqətən o od onların üzərində qapanacaqdır. Özləri də orada yüksək dirəklərə bağlanmış olacaq. O alovlanan oda atılacaqdır.